Salam uşaqlar. İlk öncə futzal məşqini başlamamışdan əvvəl isidici hərəkətlər eləmək lazımdır özümüzü hazırlamaq üçün. Yəni bu həqiqətən də vacib olan məsələlərdəndir. Hal-hazırda indi göstərəcəyi isinmə hərəkətlərin Yəni isidici hərəkətlərdir. İndi keçəcəyik topla olan hərəkətlərimizə. Futzalda bildiyiniz kimi hər hansı bir oyunçunun yüksək texnikası olmalıdır və fiziki gücü olmalıdır. Bunun üçün də mənə elə gəlir ki, siz fiziki güclə bağlı məşqlərinizi keçmisiniz. Hal-hazırda biz topla hərəkətlərimizi və futzalın incəliklərini göstərəcəyik. Futzalda bildiyiniz kimi vacib olan topu ayaq altı hiss eləməkdir. Sağa sola döngələrlə, bacardığımız qədər ayağın üstü ilə, içi ilə. Yəni, bunlar hamısı vacib olan məsələlərdir. Hər hansı bir oyunçunu əgər allatmaq istəyirsənsə, özündə topu yaxın məsafədə saxlamaq lazımdır və hər iki ayaqdan istifadə eləmək lazımdır. Əgər allatmaq istəyirsənsə bura, allatıcı manövr göstərib çəkmək lazımdır. Yox, əgər istəyirsənsə oyunçunu allatmaq bu tərəfə, birinci həmişə allatıcı hərəkətlər lazımdır ki, oyunçudan yayınasın. Bu şərtlərdir futzalda. Futzalda ağıllı düşüncə lazımdır, vaxtında qərar vermək üçün ağıllı olmaq lazımdır. Bunun üçün də dərslərimiz önəmlidir ki, yəni ağlı üstələmək üçün. Futzalda da hər hansı bir idman növlərində də ağıllı oyunçular həmişə qarşıdakı rəqibdən bir o qədər üstünlük əldə edir. Vaxtında pas ötürmə, yəni hər hansı bir vaxtında qərar futzalda bilirsiniz ki, hər saniyə sürəti daha da tezləşdirir. Ona görə vacib olan məsələlərdir bunlar. Oyunçudan yayınmaqdan üçün, dediyim kimi, pas ayaqdan çıxdısa öz oyunçuva birinci hərəkət güya top istəyirsən, və müdafiəçidən yayınmaq üçün bu məsafəni qət eləmək lazımdır. Ona görə pas çevrildisə, oyunu dəyişmək lazımdır. Müdafiə olunanda birə-bir əgər müdafiə oyunçu sənin üstünə gəlirsə, qarşı tərəfin qabağın almaqdan yanı, pəncə üzərində dabanlar yerdə yox, çünki burada yenə dediyim kimi hər saniyə oyunçudan aralaşmaq lazımdır. Ona görə bacardığımız qədər pəncə üzərində müdafiə olunuruq. Arxaya çəkilməklə, sağa sola bağlamaqla. Əgər futzalda arxadan komanda verilirsə, ya sağı bağla, ya solu bağla, bunun üçün lazımdır bir tərəfi bağlayıb və rəqibin üzərinə hücum eləmək. Rəqib əgər ağıllıdırsa, bayaq dediyimiz kimi topdan tez alışdırır, aralaşandan sonra səndən yayınması ola bilər. Ona görə də arxa oyunçuların danışığı ilə işi sən yüngülləşdirirsən. Yəni, lazımdır hər dəfə oyunda qulağımız öz oyunçularımızda olsun ki, vaxtında nə qərar verilsə, onu tez eləməkdən yəni. Yəni, bu futzal hərəkətlərində vacib olan, dediyim kimi, top ayağı altı. Çünki nə qədər topu özündə yaxın məsafədə saxlasan, hərəkətlərlə, cəld hərəkətlər lazımdır oyunçulardan yayınmaq üçün və vacib olan futzalda paslardır, ötürmələrdir. Uzaq məsafəyə pas var, yaxın məsafəyə var. Yəni, bunun üçün hamısı vacib olan məsələlərdir. Futzalda ayaqla hissiyatı vacib olan məsələdir. Yəni,
rəqibin üzərinə baxıb hərəkət eləmək, topu ayaqla hiss eləmək, özümüzdən topu çox buraxmamaq, vaxtında uzun pasları görmək. Yəni bunlar hamısı vacib olan məsələlərdir. Topu da özündən yaxın məsafədə buraxmamaqla aparmaq lazımdır. Rəqibin üzərinə əgər gedirsənsə, birə-bir mübarizədə bu hərəkətlərdən istifadə eləmək olar. Topu çəkməkdən yanır. Yəni top qalır öz yerində, sadəcə olaraq manevr eləyirsən, güya topu özündən apardın. Amma top yerindədir. Ona görə çəkdin üstündən, alladıcı hərəkət, çəkirsən sola. Bayaq dediyim kimi, yenə də əgər bir tərəfə allatmaq istəyirsənsə, rəqibdən yayınmaqdan yanı alladıcı manevr eləmək lazımdır. Allatdım, topu yaxın məsafədə özüm üçün çəkirəm. Və dediyim kimi, top bacardığımız qədər ayağımızın pəncə üzərində qalmalıdır ki, həm meydançanı hiss eləyəsən, həm də topu. Topa başımız aşağı belə yox. Çünki baş aşağıda olanda meydançanı görmək olmur. Ona görə həmişə başımız yuxarı olmalıdır ki, meydançanın hər yerini görəsən. Və dediyim kimi, vaxtında verilən düzgün qərar pas ötürməsi rəqibin müdafiəsini yarmaq olar. Yenə dediyim kimi, topla hərəkət elədin, vacib olan göstərdin, buna passivə deyilir. Yəni, rəqibdən yayınırsan, göstərirsən uzun pası, rəqib üzün çöndərdirsə, alladıcı hərəkət. Yenə də göstərirsən, güya pas verəcəksən ötürməni, rəqib hər hansı bir hərəkətdə sənin fikrini oxuya bilməz ki, o sən pası hansı momentdə ötürməyə verirsən. Hərəkət elədin, rəqib əgər bir balaca çöndüsə, yayınırsan, burada qapıya zərbə də ola bilər, pas da verə bilərsən. Ona görə həmişə baş yuxarıda olmalıdır, vacib olan qərarları vaxtında vermək üçün. Növbəti hərəkətimiz topla hissiyat. Yenə də yüksək texnikan olsa, hər hansı bir ötürməni göylə gələn toplar yaxın məsafədə özümüzə saxlayıb və sağa-sola astanovka deyilir. Yəni, pas ötürməsi yaxın məsafədə. Gəldi top göylə. Çəkdün, yatırtdın topu, pası vaxtında tez ötürmək lazımdır. Nə qədər topa texnikan əgər sənə imkan verirsə, topu özünlə yaxşı rəftar eləməyə, rəqib bir o qədər çətinliyə düşəcək. Elə oyunçular var ki, yaxın məsafədən pası verirsən, əgər onun topa hissiyatı zəifdirsə, demək, o topla hərəkətin və yaxud ötürmənin, bərk gələn ötürməni saxlamaq üçün çətinlik çəkidir. Ona görə pası, gələn pasları həmişə ayağımızın altında saxladın, pas. Gəldi, saxladın, pas. Lazımdır ki, topdan tez aralaşmaq. Müdafiəçidən yayınmaq istəyirsənsə, vaxtında topdan tez aralaşmaq lazımdır. Yəni, ötürməni verdin, hər hansı bir ötürmədən sonra İkinci hərəkət lazımdır. Müdafiəçi əgər qarşındadırsa, bunun buradan pas keçməz. Lazımdır sağından solundan pası keçirtdün, yaxın məsafədə əgər səni sıxırsa, pas keçəndən sonra demək, hərəkət müdafiəçidən yayınmaq lazımdır. Əgər müdafiəçi bu hissəyə çoxluq təşkil edirsə, oyun gedişatını ötürmələrlə dəyişmək olar. Və bildiyiniz kimi, bu, əgər bizim qapımız bu hissədədirsə, futzalda olan vacib məsələlər, buradan hücumu tezləşdirmək lazımdır qabağa, rəqibin qapısına tərəf. Ona görə də futzalda bildiyiniz kimi taktiki gedişlər var ki, bir oyunçu hücum xəttində oynayanda, üç oyunçu qapıcından başlanğıcı pasları tez keçirtmək lazımdır hücuma və arxadan hücum xəttinə dəstək lazımdır ki, hücumu bitirmək üçün.
Müdafiədə də həmçinin, əgər hücum xəttində hər hansı bir qapıya zərbə, top itkisi oldusa, tez müdafiə xəttinə qayıdıb öz qapımızı qorumaq lazımdır. Yəni, bunlar hamısı futzalda olan önəmli məsələlərdir. Və sonda bu proseslərdən sonra, oyun bitdiyidən sonra bizim bərpa məşqlərimiz olur. Bu da əzələnin yorğunçuluğunu çıxartmaqdan, yəni, indi mən sizə o hərəkətləri göstərəcəm. Birinci hərəkət. Bununla da futzala aid olan məşq prosesi bitdi. Çalışın, evdə qalın, məşqsiz qalmayın. Təşəkkür edirəm.